Ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondu, Yaşat fondunun yaşat.gov.az portalı istifadəyə verildi. Portalın məqsədi fonda müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadi hesabatlar təqdim etməklə şəffaflığı təmin etmək və iyanə etmək imkanlarını daha da genişləndirməkdir. Portaldakı online iyanə düyməsi vasitəsilə iyanə etmək imkanı yaradılıb. Bugünə qədər isə fonda toplanan ümumi vəsait 24.804.936 manatdır. Bu məbləğin 15.036.831 manatı fiziki, 9.768.105 manatı hüquqi şəxslər tərəfindən ödənib. Xərclənən vəsait isə 883.278 manat təşkil edir. Qarşılanıb 883.000 manat. Aidiyyatı təşkilatlar tərəfindən qarşılanıb 36.793 manat 65 qəpik. İki məsuliyyətli vəzifəmiz var. Bir, şəffaflığı təmin etmək. İki, vəsaiti səmərəli xərclənməsini təmin etmək. Və biz deyək ki, şəxsin banka, hansısa digər təşkilata borcu var və yaxud da təhsil haqqı borcu var. İlk öncə həmin o borclu olduğu təşkilatla danışıq aparırıq. Əgər onlar müəyyən bu məbləği tam ödəyirlərsə, biz artıq belə deyək, o ödənişi etmirik. Yəni 920.000 manatlıq bu ana, bu gün üçün deyirəm, xərc etdiyimiz məbləğin 36.000 manatını qənaət etmiş olduq. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyevin sözlərinə görə, bugünə qədər Yaşat Fonduna ən çox müraciət mənzil şəraitinin yaxşılaşdırılması ilə bağlı olub. Digər müraciətləri isə əsasən tibbi xərclərin ödənilməsi, borc öhdəliklərinin qarşılanması və təhsil xərclərinin ödənməsi təşkil edib. Bir ay ərzində problemlərin araşdırılması üçün bütün rayonlarda asan xidmətlərdə qruplar yaradılıb. 2706 şəhidimizin və 81 yaralımızın 11.000-dən çox ailə üzvləri görüş keçiribdir. Onların bütün sosial problemlərinin qeydiyyatı elektron qaydada aparılıbdır, təhlillər olunubdur və artıq bu 2700 ümumilikdə 87 nəfər edir. 2787 şəhid və yaralımızın ailəsinin 1483 üçü artıq öhdəliyə götürülüb ki, onların problemləri həlli üçün ödənişlər edilsin. Ülvi Mehdiyevin sözlərinə görə, fondun vəsaitlərinə qənaət etmək üçün şəhid ailələri və qazilərin borclu olduqları şirkət və təşkilatlarla danışıqlar aparılır. Bəzi qurumlar könüllü olaraq bu borcları silməyə razılıq verirlər. Şəxsin banka, hansısa digər təşkilata borcu var və yaxud da təhsil haqqı borcu var. İlk öncə həmin o borclu olduğu təşkilatla danışıq aparırıq. Əgər onlar müəyyən bu məbləği tam ödəyirlərsə, biz artıq belə deyək, o ödənişi etmirik, vəsaitə qənaət etmiş oluruq. Müəyyən qismini ödəyirsə, müəyyən qismini biz ödəyirik, yox, heç birini ödəmirsə, qarşılamırsa, onda tam olaraq biz o vəsaiti ödəyirik. Yəni, 920.000 manatlıq bu ana, bu gün üçün deyirəm, xərc etdiyimiz məbləğin 36.000 manatını qənaət etmiş oluruq. Həmçinin, mart ayından sonra Yaşat Fondu tərəfindən 2020-ci ilə qədər şəhid olanların ailələri və Qarabağ qazilərinə də yardım nəzərdə tutulur. O tarixə qədər isə Yaşat Fondu vətən müharibəsində olan 2800-dən çox şəhid ailəsi eyni zamanda yaralıların problemləri ilə məşğul olacaq. Fonda iyanə etmək üçün həmçinin bütün mobil operatorlardan 8110 qısa nömrəsinə SMS göndərməklə ödəniş etmək də mümkündür. SMS-in mətnində 1, 3, 5, 10, 20 və 50 rəqəmlərini yazmaqla müvafiq məbləğlərdə iyanə etmək olar.